Düşündüm yazım kansı mevzudan. Menden razı kalsın dünyanı kuran. Ve sene söz tapmak çetin olsa da, yüreğim hükmetti yaz atalardan. Düzü hiç bilmirəm neler yazım ki, hissimi sətirlər dilə getirsin. Qələm canlandırıb ata obrazın, qayğı keş bir ata cildinə girsin. Xəyalım gəzdikcə söz sorağında gah sevinç, gah hüzün tapıb getirdi. Neçə uşaq gördüm atalı idi, neçəsi ağlayıb ata deyirdi. Onda anladım ki, gülən üzləri kədərdən qoruyan pərdədir ata. Arxasız, dayaqsız, köməksiz kəsi dağ kimi qoruyan qüvvədir ata. Elə bir ocaqdır hərarətindən ata söyləyəndə titrəməz səsin. Gəl ki, əllər nesi də bilməz heç zaman. Yad insan atasız kesin. Ne olar? Allah'ım, başka dünya qur. Heç kimin atalı günü bitmesin. Sarılıb məzara darıxdım deyib, göz yaşı içinde feryat etmesin.